Azərbaycan vətəndaşları Prezident İlham Əliyevin post-müharibə dövrü ilə bağlı fəaliyyətinə ən yüksək dəyər verir. Sosial Tədqiqatlar Mərkəzinin cari ilin 4 ayı üzrə respondentlər arasında keçirdiyi sorğu nəticələri də göstərir ki, əhali həm daxili, həm də regional və qlobal müstəvidə dövlət başçısının yürütdüyü qətiyyətli siyasəti rəğbətlə qarşılayır. Məsələn, sorğudan bəlli olur ki, vətəndaş rəyində hərbi quruculuq 88,3% çox yaxşı. 10,5% əsasən yaxşı, xarici siyasət 84,8% çox yaxşı, 13,8% əsasən yaxşı. Vətənpərvər, sağlam və intellektual gəncliyin yetişdirilməsi 83,1% çox yaxşı, 14,5% əsasən yaxşı kimi qiymətləndirilir. Prezidentin sosial müdafiə istiqamətində fəaliyyəti də ölkədə effektiv sosial dövlət modelinin qurulması fonunda məmnunluqla qarşılanır. Belə ki, bu sahə üzrə görülən işləri respondentlərin 63,8% tərəfindən çox yaxşı, 28,5% tərəfindən əsasən yaxşı kimi dəyərləndirilir. Prezidentin şəhid ailələrinə və müharibə iştirakçılarına qayğı və dəstək fəaliyyətindən isə rəyə soruşulanların 76,9% çox yaxşı, 17,2% əsasən yaxşı və yaxud da razı olduqlarını bildiriblər. Əhalinin sağlamlığının qorunması istiqamətində fəaliyyətə respondentlərin 68,3% çox yaxşı, 24,9% isə əsasən yaxşı yanaşdıqlarını etiraf edirlər. Şübhəsiz, vətən müharibəsində, tarixi qələbənin qazanılmasında rəşadət göstərən şəhidlərin ailələrinə və əlil düşən qazilərə dövlət ən həssas münasibəti nümayiş etdirir və onların sosial qayğı ilə əhatə olunması üçün hər cür şərait yaradılır. Təsəvvür edilir ki, sorğunun bu bölməsi üzrə Prezidentin şəhid ailələri və müharibə iştirakçılarının qayğısı və dəstəyindən respondentlərin 76,9% çox razı qaldıqlarını bəyan ediblər. Bu isə sözü gedən kateqoriyanın hər zaman dövlət nəzdində yüksək ehtirama layiq olduğundan xəbər verir. Daha ətraflı növbəti sujetdə. O çox cəsur olub, çox qabağa gedən olub, heç nədən qorxmuyub. Yəni ki, heç nə düşünmədən. Çox sağ olsun dövlətimiz şəhid balama görə bizə ev veriblər. Balam indi rahat yaşayır cənnətdə ki, biz şəraitsiz evdə yaşayırdıq. İndi onun ruhu şaddır ki, mən tərəfdən anam bacım rahat yaşayır. Xocavənd və Füzulinin azad olunması uğrunda gedən döyüşlərdə şəhid olan Azad Məmmədovu bugün dövlət, xalq yaşadır. Şəhidlik zirvəsinə yüksələn, əbədiyyətə qovuşan şəhid ailəsinə və qazinin hər birinə dövlət arxadayaqdır. Dünyanı bürüyən sosial-iqtisadi böhranlara, təlatümlərə, müharibələr və pandemiyanın qlobal fəsadlarına baxmayaraq, Azərbaycan dövləti qəhrəman vətən övladları qarşısındakı borcunu şərəflə yerinə yetirir. Prezident İlham Əliyevin fərman və sərəncamları, habelə verdiyi tapşırıqlara uyğun olaraq şəhid ailələri və qazilər mənzillər, avtomobillərlə təmin olunur, digər sosial dəstək proqramlarından yararlana bilirlər. Bununla bağlı bəzi statistik rəqəmlərə nəzər salaq. Təxminən 100 min şəxsə 190 min xidmət göstərilib, 93 min nəfərə 104 min sosial ödənişlər edilib, 3500 mənzil şəhid ailələrinə, müharibə əlilləri və həssas təbəqədən olan digər şəxslərə verilib. Proses bundan sonra da davam edəcək. Cənab Prezidentin də xüsusi önəm verdiyi mənzil təminatı proqramı idi. Belə ki, indiyədək hərbi əməliyyatlar bitəndən sonra bu kateqoriya olan şəxslərə mənzillərin verilməsi davam edir və burada da bir vacib məsələni qeyd etmək istəyirəm ki, bu proqram paralel olaraq həm 1-ci Qarabağ müharibəsinə aid şəxslər, şəhid ailə üzvləri və müharibə əlilliyi olan şəxslər üçün mənzillərin verilməsi davam edir. Eyni zamanda cənab prezidentin də göstərişi ilə biz istəmirik ki, vətən müharibəsi yeni bitməsinə baxmayaraq, amma şəxslər gözləsinlər, növbədə çox vaxt itirsinlər. Ona görə bu proqramlar paralel olaraq və rekord sayda həyata keçilir. Əlbəttə, dövlət həssas kateqoriyadan olan vətəndaşların maddi imkanlarının yaxşılaşdırılması məsələsinə də xüsusi diqqətlə yanaşır. Şəhid ailələri üçün prezidentin aylıq təqaüdü 220 manatdan 500 manata çatdırılıb. Onların yaşam şəraitinin yüksəldilməsi, rahatlıqlarının təmin olunması üçün atılan vacib addımlardan biri də avtomobillərin verilməsidir. Müharibədən sonrakı dövrdə müharibə əlillərinə 214 avtomobil təqdim olunub. Prezidentin tapşırığı ilə iyunun 15-də daha 50 avtomobilin vətən
müharibəsi əllərinə paylanılması özlüyündə həm də ideoloji anlam daşıyır. Füzuli, Qubadlı, Xocavənd, Şuşa uğrunda döyüşlərdə iştirak etmişəm. Şuşanın Daşaltı kəndində yaralanmışam. Canan Prezidentin sərəncamı ilə, evlə təmin olunmuşam. Bugün də avtomobillə təmin olunmuşam. Bugün biz şəhid ailələri və qazilərimizlə fəxr edir, qürur hissi keçiririk. Çünki torpaq uğrunda ölən varsa vətəndir devizi ilə yanaşsaq, şəhidimiz, qazilərimiz vətənimizin dövlətçilik ideologiyamızın varlığını dünyaya nümayiş etdirirlər. 44 günlük müharibədə qəhrəmanlıq nümunəsi göstərən müharibə iştirakçılarına dəstək olmaq isə dövlət ilə yanaşı hər birimizin vətəndaşlıq borcudur. Azərbaycan dövləti də öz şəhidinə yüksək dəyərin ideal modelini ortaya qoydu. Nümunəvi modeldə Yaşad fondu da var. Fondun qazilərə dəstəyi əsasən 4 istiqamət üzrədir. Bütün valyuta hesablarından daxil olan vəsait 73.759.166 manat 36 qəpik vəsait daxil olub. Xərclənən vəsait 61 milyon manatdan artıq vəsait isə Yaşad fondunun fəaliyyət istiqamətləri üzrə xərclənib və hal-hazırda 12.644.408 manat 5 qəpik vəsait Yaşad fondunun büdcəsində vardır. Bizim həm müharibə əlillərimiz, qazilərimiz, eyni zamanda şəhid ailə üzvlərimizdən 175 şəxs Qardaş Türkiyə Respublikasına göndərilib. Qələbəni bizə yaşadanları Yaşad şüarı ilə yola çıxan qurumun yaradılmasında əslində siyasi fəlsəfi mesajlar da var. Qalib dövlət qəhrəmanlıq səllaməsini yaşatdıqca döyüş meydanında kapitulyasiya edən Ermənistanın xulyaları da iflasa uğruyur. Bir faktı diqqətə çatdırmaq yetər. Ermənistanda 44 günlük müharibə üzrə 2000-dən çox cinayət işi başlanılıb. Cinayət işlərindən 5-i dövlətə xəyanətdə ittihamla bağlıdır. Bu faktın görünməyən tərəfində isə başqa məqamlar gizlənir. Fərarilik, satqınlıqla yanaşı, dırnaqarası dövlətlərinin öz əskərinə, hərbiçisinə dayaq dura bilməməsi və bu səbəbdən də öz biabırçılıqlarının ört-basdır edilməsi. Ermənistan ordusunun beli qırıldı. Ermənistan ordusu məhv edildi. 10 min fərari olan ordu biabırçılıq və rəzalətdir. Zəncirlərlə bağlayırlar onlar döyüş məntəqələrində öz əskərlərini ki, qaçmasınlar. Zəncirlərlə. Bu vəhşilikdir. Öz əskərinə qarşı vəhşilikdir. Hər dəfə şəhid ailələri və qazilərlə həmsöhbət olanda bir daha əmin olursan ki, vətən uğrunda yenə savaş olarsa son nəfəslərinə dək qurban verməyə hazırdırlar. Bu isə təkcə revanşistlərin, Koçaryanların, Sarkisyanların yaratdığı mifologiyanın məhvi deyil, erməni diasporasının və onların havadarlarının iflası deməkdir. Çünki vətənin daşı olan vətəndaş yetişdirmək lider olan dövlətə məxsusdur. Jalə Əsgərova, Elbrus Musayev, Həftə.